193 min nəfərin əlillik müddəti bitib. Həmin vətəndaşların yalnız 30% əlillik müddətinin uzadılması üçün müraciət edib. Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin İdarə Heyətinin sədri Anar Bayramov keçirdiyi mətbuat konfransında bildirib ki, bunun bir neçə səbəbi var. Müraciətlərin sayının az olmasının birinci səbəbi vətəndaşların məlumatsız olmaları və əlillik müddətinin bitmə vaxtını bilməmələridir. Digər bir səbəb isə bir çoxunun saxta əlilliyinin olması ilə yanaşı həm də rehabilitasiya edilib aktiv əmək bazarına qayıtması ilə bağlıdır. Saxta əlilliyə dair isə bu il 266 nəfərlə bağlı baş prokurorluğa məktub göndərilib. Hansılar ki, şübhəli hallarda əyani qabullar həyata keçirilir video çəkilişlə. Burada səhv ehtimalı minimumdur. Əyani komissiyada xəstəni görərkən bilavasitə o forma 88-də doldurulmuş məlumatların təhrif olunması, forma 88-də yazılmış məlumatların uyğunsuz olması bilavasitə görsənir və bu barədə dərhal məlumatlar həm İcbari Tibbi Sığorta Agentliyə göndərilir, həm hüquq mühafizə orqanlarına göndərilir. Əlilliyin təyin olunmasında rahatlığı təmin etmək məqsədi ilə müəssisələrin sayı azaldılacaq. Bildirilib ki, sayın azalması keyfiyyətin artmasına hesablanıb. Bu arada indiyədək vətən müharibəsində yaralanmış hərbi qulluqçulardan 1750-sinə əlillik verilib. Yanvar-avqust aylarında qurumun rehabilitasiya müəssisələrində əlilliyi olanlardan müharibə əlillərindən ibarət 4600 nəfərə rehabilitasiya xidmətləri göstərilib. 186 nəfər bizim qazilərimizin proteze ehtiyacı yaranmışdır amputasiya nəticəsində. İkinci Qarabağ müharibəsi vətən müharibəsi qazilərinə artıq son nəsil, dördüncü nəsil bu protezlər təmin olunur. Və dediyim kimi 154 aşağı ətrafını itirmiş qazidən artıq 140-ına bu protezlər təmin olunur. Mətbuat konfransında qeyd edilib ki, rehabilitasiya xidmətlərinin əhatə dairəsinin və xidmət səviyyəsinin artırılması üçün mütəmadi tədbirlər görülür. Belə ki, bu il Qəbələ və Şəmkir rayonlarında uşaq rehabilitasiya mərkəzləri açılacaq. Yeniliklərdən biri də ondan ibarətdir ki, əlilliyi olan və sağlamlıq imkanları məhdud şəxslərin rehabilitasiya xidmətlərindən istifadəsi üçün yeni rezervasiya sistemi istifadəyə veriləcək. Bununla şəxslər özü xidmət almaq istədiyi rehabilitasiya mərkəzini, tarixi və vaxtı müəyyən edə bilər. Hazırda isə bu proses elektron qeydiyyat şəklində həyata keçirilir. Sədaqət Süleyman, Elnur Abbasov, xəbərlər.